Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar, Xarici Mallar rubrikasından sizə saç kəsmək üçün maşını təqdim edirik. 2A batareyası ilə işləyən, elektriklə doldurula bilən saç maşını. Gəlin görək, dəstə nələr vardır. Qeyd edim ki, bu mal Çin istehsalıdır və qiymətinə görə çox münasibdir. Bu təlimat kitabçası. Bu maşının özü və burada isə onun digər aksesuarları. Təmizləmək üçün fırça və yağlamaq üçün kiçik yağ qabı. Gəlin ayrılıqda nəzər yetirək. Bu bizim maşın. Dizaynı çox gözəldir. İşə salaq. Əldə rahat saxlamaq olur. Və bu da onun nizamlamaq üçün darağı. Bununla saç kəsərkən dərinliyi nizamlamaq olur. Və saçı istənilən dərinlikdə kəsmək olur. Və bu onu elektrik şəbəkəsinə qoşmaq üçün kabel. Nə çox qısadır, nə də çox uzun. Və bu da fırça da onu təmizləmək üçün, həmçinin vaxtaşırı yağlamaq üçün yağ. Və bu maşın gördüyünüz kimi bir ədəd 2A batareyası ilə işləyir və bu doldurula bilən batareyadır ki, onu dükəndikdən sonra yenidən elektriklə qidalandıra bilərsiniz. Gördüyünüz kimi 500 milliamper gücə malikdir və onu istəyinizə uyğun olaraq sonradan gücləndirə, dəyişdirə bilərsiniz. Demək olar ki, səssiz işləyir və onunla saçınızı və üzünüzü istədiyiniz qaydaya sala bilərsiniz. Gəlin onu elektrik şəbəkəsinə qoşaq. Kabelin bir tərəfi birbaşa maşına qoşulur. Və kabelin digər tərəfini isə cərəyan mənbəyinə. Bəzi maşınlardan fərqli olaraq onun xüsusi adapteri yoxdur və bu da işi bir qədər asanlaşdırır. Gördüyünüz kimi işığı yanır və bu da batareyanın qidalandığını göstərir, amma bu vəziyyətdə işlədikdə birbaşa şəbəkədən deyil, yenə batareyadan istifadə edir. Odur ki, yaxşı olar ki, onu tam doldurduqdan sonra istifadə edəsiniz. Dizaynı çox gözəl, əldə çox yaxşı qalır. Bu maşın Çin istehsalıdır, amma yoxlanılıb, keyfiyyəti qane edir. Bu maldan sifariş etmək istəyirsinizsə, malın linkini videonun aşağısında qeyd etmişik. Sifariş zamanı çətinlik çəksəniz, bizə saytımıza müraciət edə bilərsiniz. Hər hansı bir sualınız, çətinliyiniz olsa, cavablandırmağa, kömək etməyə hazırıq. Sağ olun, Allah amanında.